Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Sira Az haber verir ki, bunu Azertaca açıklamasında Azerbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdürü Xahmar Mövsümov bildirib. Prezidentin köməkçisi qeyd edib ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən, oktyabrın 1-dən etibarən isə yalnız hər iki vaksin dozasını qəbul etmiş şəxslər, iri ticaret mərkəzlərinin, mehmanxanaların, kafelərin, restoranların və digər ictimai iaşə obyektlərinin xidmətlərindən yararlana biləcəklər. Şahmar Mövsümov həmçinin qeyd edib ki, açıq havada fəaliyyət göstərən restoran və kafelərə giriş üçün vətəndaşlardan COVID pasportu və ya immunitet sertifikatı tələb edilmir.